İran fəlsəsinə görə İslam Əməkdaşlı Təşkilatının təcili iclasının keçirilməsi çağırışını edib. İstisna deyil ki, bundan istifadə edərək Azərbaycanın İsraildə səfirlik açması məsələsini də İslam Əməkdaşlı Təşkilatının gündəminə gətirmək niyyətindədir. Global Infos xəbəri verir ki, bu sözləri siyasi şərhçi Asif Nərmanlı deyib. Onun sözlərinə görə İran parlamentinin aprelinin 5-inə qəbul etdiyi qərarda Azərbaycanın İsraildə səfirlik açması pislənildi və bunun mənfi siyasi nəticələrinə olacağı ilə hədələdilər. Ərəb və İslam hökumətlərindən İslam dünyasının xüsusilə İslam Əməkdaşlığı Təşkilatına, İslam Məclis-əarası Katibliyindən bunu qınamalarını xahiş etmələri, eləcə də İran Xarici İşlər Nazirliyinin bütün İslam ölkələrinə bəyanat göndərərək lazımi diplomatik tədbirləri görəcəyi, Tehranın Bakının İslam aləmlə şikayət etməyə hazırlaşdığına şübhə yerə qoymur. Bu qərardan 2 gün sonra İranın İslam Əməkdaşlığı Təşkilatının təcili toplanışını çağırması, deyildikmi, Fələstinlə bağlı olsa da, Azərbaycanı da müzakirə məsasına çıxarmağa çalışacaqlarının gözəncisini önə çıxarır. O da istisna deyil ki, Tehranın İslam Əməkdaşlığı Təşkilatının çağırışının arxasında məhz Azərbaycanla bağlı məsələ dayanır. Fələstin burada istintaq nöktəsidir. Coğrafiya tələy edir. Deyirlər Azərbaycan da tələyinə İran rejimi ilə qonşu olmaq düşüb. Tehran üçün öncə 2020-ci ilin 19 sentyabrında İsraildə səfirlik açan Ermənistanla qardaşlıq edir. 30 il məs İranə görə bu addımı atmayan Azərbaycanın səfirlik açması müsəllimən düşmənçiliyi əlandır. Molaların dərdinə tələsinin məsələsi yaxud müsəlman təəssübkeçliyi olmadığı bəllidir.